Hislərimi sözlə ifadə edə bilmirəm. Uzun müddət evdə oldum, gözlədim. Futbolçulara təşəkkür edirəm. İnandıq, çox inandıq. Çox ağır oyunlardan keçdik. Çempionatda yaxşı oyunlarımız oldu ama istədiyimizə nail olmadıq. Ama yenə titul qazandıq. İnanılmaz bir hisdir. Hamıya təşəkkür edirəm, klub rəhbərinə, futbolçulara ki, inandıq, bir-birimizə dəstək olduq. Klub kimi, hamı kimi mən də sevinirəm. Düzdür, çempionatda yaxşı uğur qazana bilmədik. Amma buna baxmayaraq çox şadıq ki, yenidən kuboku qazandıq və bütün keçilə sevərləri təbrik edirəm. Bəlkə çox adam bizə inanmadı. Rəhbəri arxamızda oldu. Yəni bizə baş məşqçimiz inandırdı ki, kubok götürəcəyik. Evdə uduzduq, Ziriyə getdik. Orada əziyyət çəkdik, qələbə qazandıq. Bu oyunda həqiqətən Allah əziyyətimizi yerdə qoymadı. İndi elə bir şeydir ki, danışa bilmirəm. Bilmirəm nə danışım, amma hal-hazırda indi kuboku qaldırmaq istəyirik. Yurtdanca girməyəm. Kubok.
It's not easy.